Hacı Ərəbin Qureyş dilində. Bəli. Bu günə qədər necə gəlib qalıb? Elədir o təbəli. O təbii ki, xristiyanların müqəddəs kitabı İncil nə dildə gəlib? Sən necə yəni? O təbii ki, nə dildə? Bu da xristiyan, bu da xristiyan dil. Bu dil nə dildir? Sən o da bilmirəm. Bu təbii ki, bu ibar xaruk qardan. Sən səlühəni bilmirsən. Bu İncil gəlib İsa Peyğəmbəri 2 il 7 ay müddətində İbrani dilində. İbrit. İbrani dilində. Sən o da bəli. Dəm qəbul edirsən o da bəli. O da ki, indi sən xristiyanlığı həq bilirsən. Katolik, pravoslavni, protestan bu cərəyanların içində oxunan bu İncili İbrani dilində göstərmək. Bugün onların İncili Yunan dilində. Qurun üçün tərcümə qardır. Pekorniyacı və Torşuyu, Torşuyu anda bunun qurun ki. Tərcümə yəni. Qurun çıxı oma dustur şey, o Qurandır. Sən İbrani dilində İncil göstər mənə. Əgər İncil qalıbsa, dörd nəzəriyyədə İncil toplanır. Matta, Mark, Luka, İvan. Mattanın İncili 28 suradır. Markın yığdığı İncil 16 suradır. Luka İncili 21 suradır. İvanın İncili 24'dür. Şimdi komi bəyisi bu. Hansısı İsa'ya gəlir. Ama torşu tırşını aşırtamını bir de bəyin de olan. Həm dörd nəzəriyyədə İncil toplanır, həm də ki Yunandır İncil. İbrani dilində İncil yoxdur. Dəyişilib təhrifdir. Bir kitabın ki içi dəyişilibsə, təhrifdirsə, sən ondan mənə nə sənəd gətirir, bu necə haqqı olan deyə bilirsən ki. Necə doğru bilirsən ki sən. Kitabın əsli dəyişilib. Niyə? Hacı. Çünki İsa'dan sonra İmam Hüseyn kimi qəhrəmanları müxalifdən qoruyan olmadı. Yahudi kralı Herodiyandır. Də bu deyil. Tovrat gəlib Musaya İbrani dilində. Bugün İngiliz dilində aşıma yür döküşü. İzrailədə 14 milyon Yahudi İngiliz cəhəndə Tovrat deyil. İngiliz, Tovrat yoxdur ki. Yeganə qalan kitab hansı kitabdır? Quran. Bax, sizə bir dənə hədis deyirəm, sonra mətni tamam edəcəm. Salavat Peyğəmbərə, Ali Peyğəmbərə. Əcəmə Sədu bəyi rəstə bəsən. Şümə Sədu bəyi rəstə bəsən. Şümə Sədu bəyi rəstə Şuna şey qədər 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 qəpə qədər qəpə məstəm olur. Etə o qədər işte, səhəni orqunum ki qəpə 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 q